Münasibəti ki, keçən həftədə əzizlərin biri təzəkkür verdilər ki, bir müxtəsər mən danışam bu barədə. Novruz bayramı müsadif olubdur münasibəti Əyyam-ı Fatimiyə ilə. Bir neçə cümlə eyd babında, bayram babında xoşum gəlir, söhbət eləyəm. Və ondan sonra bir neçə nüştə və təzəkkür. Cəh bizə irad eləyilər ki, İslam dini məxsusən şiyələr içində elə bütün müsibətdir, bütün əzadarlıqdır, bütün elə ağlamaqdır. Belə yaşayışın hamısı ağlamaqdır ki, haçan güləcəyik, haçan şadlıq eləyəcəyik. Əlbəttə, onlar ki, bu sözü deyilər, düz tanımayırlar dini, bir hissəsin görüb, öbürsü hissəsin boş deyilər. Gözəl bizim dinimizdə olan bir sifətlərdən budur ki, dinin öz içində bayram biz üçün qoyulubdur, tərif olubdur, təyin olubdur, müşəxəs olubdur. Bütün müsəlmanlar, hər firqədən olsalar, heç olmasa iki bayramı etiqadları vardı. Qurban bayramı və fitr bayramı. Bu iki bayram hər kəs müsəlmandır, hər məzhəbdədir. İmkanı yoxdur qurban bayramı ilə. Fitr bayramın bayram kimin tanımaya. Niyə? Çünki Peyğəmbərimiz bu iki günü bütün firqələrin deməyi ilə bayram elan eləyibdi, eyd elan eləyibdi. Bunun mənası nədir? Bunun mənası budur ki, din bayramı, şadlığı öz içində, öz əhkamının içində rəsmiyyətlə qəbul edibdi. Liza eyd adlandırıbdi, bayram adlandırıbdi. Biz əlbəttə məzhəbi şiədə başqa bayramlara da etiqadımız vardır. Məsələn, eyd-i Qədirxum, eyd-i vilayətdir. O günü ki, Peyğəmbərimiz Molay Müttəqiyani elan elədi imam kimin, vəli kimin bütün müsəlmanlara. Hala bir iddə onu başqa məna elədilər, dedilər, yox, mənzul elə yoldaşlıq idi, çox istəmək idi, biz də çox istəyox əlini. Vəli biz mövdəqədik, öcürdür. Bu vilayət, imamət və vilayət babındandı. Gələb bir söhbətlə fürsət yoldu, bunu ərz edərəm xidmət üzə. Sözüm budur, İslam dini, bayramı öz dininin bir hissəsi qəbul edibdir. Belə deyir ki, sonradan biri gəlibdir, deyib, məsələn, bir belə münasibəti var, qoy, bunu bayram eləyək. Belə bir şey yoxdur. Din özü bayram elan edibdir bu günləri. Pəs bunun mənası budur ki, din şadlığı, bayram tutmağı rəsmiyyətlə qəbul eləyibdir. Sonradan qoşulmayıbdır dinə. Müntəha, çün dinin hədəfi insanları tərbiyyət eləməkdir, insanları təali verməkdir, onların canında, şəxsiyyətlərində inkişaf hasil eləməkdir, bayram günlədə bir məxsus əməllər deyibdir. Düzdür, bayramdır, şadlıqdır, insan gərə şad olsun. Mutan nə cür şad olsun, nə şadlıq ki, insanı Allahın yadından qafil eləyə, qəflətə sala. Yox, özür şad olma. Ondan keçdi, dey, istəyirsən şad olasan, şadlığı bir hissəsində qoy Allahın ibadətinə, Allahın münacatinə. Qurban bayramında və fitr bayramında namazı eyd varımızdır, bayram namazı varımızdır. Eynən cümə namazı kimi. Bu da fərqi budur. Cümə namazında xutbələr əvvəl oxunay, sonra namaz qılınay. Orada əvvəl namaz qılınay, sonra xutbələr oxunay. Və eyni cümə namazı kimindir. Mümkündür deyəsən, xub, niyə cümə namazı kimin? İlləti budur. Çünki cümə də elə hər həftə eyd idi. Müsəlmanların hər həftə bayram var idi. O da cümə günü idi.
Bizə möminlər cümə günü yetişəndə bir-birinə təbrik deyilər. Ağa, cümə öz mübarək, cümə bayram günüdür. Necə həftəlik bayram varımızdır, illik də bayram varımızdır. İldə dolanan bayramımız qurban və fitr bayramıdır. Həftədə dolanan bayramımız ibarətdir cümə günü bayramından. Həm cümə günü namaz qılını, məxsus cümə namazı vardı. Bayram günləri də bu namaz aynı öcür namazdır. Bu da bir fərqlə ki, oradan namazdan sonra xutbələr deyilini. Pəs bu yaxşı bir sözdür ki, deyək, İslam dini və şadlığa əhəmiyyət belə bir şey yoxumuzdur insafən. Bir mümkündür birinə şuhluq eləyə, deyə, gülə. Xub deyib gülmək, dində nə cür deyiləmsən, günah eləyibsən, xeyr. Bərəks, rivayətlərdə varımızdır ki, Allah Taala o mömindən ki, başqa möminləri şad eləy, onların ürəyini sövündürəy, Allahın xoşu gələy. Vardı rivayətlərimizdə İmam Sağdan, əgər iştibah eləməyəm, buyuray ki, hər kəs bir mömini şad elədi, ürəyini sövündürdü, əvvəl bizdən başladı, yəni bizi şad eləyib. Bizi əgər şad elədi, Peyğəmbəri şad eləyib. Peyğəmbəri şad elədi, Allahı sövündürüb. Baxın rivayətlərdə idxal-i surur, yəni şadlıq, sevinç möminlərin ürəyində yaratmaq. Çoxlu rivayətlər varımız idxal-i surur babında. Pəs şadlıq eləmək, xoş olmaq, zarafat eləmək, təfrə eləmək, demək, gülmək, bunlar yava bir şeydir, muntaha. Gərək gözətləyək ki, bu deyib gülmək, bizi Allahın hududundan çıxarmaya. Şadlıq eləysən, niyə üçün Allah istəyib bu gündə şad olasan? Cəmaati söndürəysən, üçün Allah istəyib bu işi görəysən. Biləsən ki, bu şadlığı da Allah dediyi üzüylə eləysən. Nə həvai nəfsinə. O harada həvai nəfsindən ayrılı, orada sən istəyirsən cəmaati şad eləyəsən, başqasını ələ salmaqla cəmaati güldürəysən. Ah, sənə bu həq yoxdur. Başqasının dalısı izah bir sözlər deməklə, onun abrını tövməklə, cəmatın başını qal eləyəsən, onları məsələn bir cürür. Burada da mömin insan bu işi görməz. Ya yalan bir sözlərlə, ki tərəf elə bilə elə doğurdu əlbəttə, bir dəfə Allah zərafatla bir söz deyilsən, bir hikayətdir. Məsələn, filan kəs büzür idi, bəhman, məsələn, olayım, məsələn, heyvanatların dili ilə, məsələn, bir hikayətlər gəlir. O, amma bilək ki, heyvan ki danışmaz, hikayətdir. Yox, bir cür deyəsən ki, tərəf belə boşaq üçün elə düz deyilsən, həqiqətən. Vəli yalandan bir söz deyəsən, yalan demə, özgənin abrına toxanma, abrın tövmə, hududu saxla, bunda şad olun. Bunun heç maneyi yoxdur. Nə fəqət maneyi yoxdur, bəlkə dində savab da vardır bunun. Pəs bizim dinimiz belə deyir ki, əzadarlıq bütün dini yolu. Xeyr, əlbəttə, şadlığın bir səmtidə, bir üzüdə yaşayışın əza saxlamaqdır. Bunu da gərək biz biləyək. O şeylər ki, imamlarımızı, Peyğəmbərimizi narahat eləyibdir, gərək bizləri narahat eləyək. Olmaz, sənin bir yoxun adamı, biri bir İhanət eləyə, bir tohin eləyə, onu narahat eləyə, sonra eləsən belə qalasan. Bu, olmalı bir şeydir. Hər bir şey ki, bizim oğliyamız narahat eləyə, biz də cəhəm narahat eləyə. Necə ki, hər şey ki, onları məsrur eləyə, onları şad eləyə, bizləri də cərə şad eləyə. Görək, nə mənə onların ürəyini sevindirək, biz o işləri görək. Nə mənə onları narahat eləyə, bizi də narahat eləyə. Pəs əza saxlamaq, bu, başqa bir sözdür, öz yerində. Bayram saxlamaq da öz yerində. Əlbəttə, bu nüştə var deyil. İmam Hüseyin əzadarlığının bir başqa yeri var deyil. Bunu bütün alimlərimiz, imamlar, hamısı təkid eləyiblər ki, İmam Hüseynin əzası bir xas bir şeydir. Hər bir iş gələ İmam Hüseynin əzasın qirağa vıra, Başqa bir şeylər istəyə gətirə onun üstünə, bunu gərə həvasımız olsun.
Bütün əzalar, bütün müsibətlər biz üçün əzadarlıq eləmək, əza saxlamaq yaxşıdır. Vəli gərək bir cür olmaya ki, cennən baxan ya özümüzdə yavaş-yavaş bir başqa münasibətləri əzadarlıq İmam Hüseynə istəyə tərcih verək. Bunu gərək çox gözət deyək. Niyə bu sözü deyəm? İlləti budur ki, bir cərəyani belə işləri görəylər. Gərək çox diqqət eləyək. Mən dəfələrlə demişəm. Bizim məzhəbimizdə Allah bizə bir lütf eləyibdir. O da vilayətdir və vilayətin məsiri və yolu ondan sonra da bizim fıqahamızdır və böyük alimlərimizdir, bizim mərcələrimizdir. Biz öz başımıza eləmərik işlərimizi. Baxarıq görək o mərcə ki, ömrün qoyub din yolunda, təqva ilə yaşayış eləyibdir, bəsirət var idi, görək o nədir? O ki, müəyyən kimi şiəni saxlayıbdır, o ki, müəyyən kimi bizləri belə düşmənçiliyinə. Allah baxıysunuz da, görəyirsiniz əlan nə keçir. Bədəblər hikayə, tarix deyir ki, gözümüz ilə görüyor nələr keçir. Sən hesab elə, min neçə il bundan qabaqdan şiə belə çətinliklərlə nə cür gəlib yetişib bura, nə cür özünü saxlayıbdır, nə cür yolun davam edibdir. İlləti budur ki, həmişə alimlərinin sözünə baxıbdır. Bunu çox diqqət edin. Əgər biri gördünüz, başlayıq alimləri təhqir eləməqə, mərcələri təhqir eləməqə. Bəli, mümkündür mərcəndə bir iradi ola. Biz demiyor ki, mərcə məsumdur. Vəli, bunu başa düşək. Birində bir irad olmağı, bu ki, başlayasan, dalısı izah bir söz deyəsən, mərcəiyyəti xarab eləyəsən, bu yeri, yəni moğiyyəti, bu şəni xarab eləməqə, hər kəs bu işi gördü, hətti mən şək gələyir. Düz insan, düz şiə bu işi görməz. Şiənin varlığı bütün tarixdə mərcəiyyətlə, alimlərlə, fəqihlərin dalısında olmaqla qalıbdır. Bu məsələdə də özürdür. Bizim qulağımız məraciəyimizədir. Onlar ki, bizə höccət diyorların sözləri. Hala hər kəs, hər mərcə təbəyyəti vardır. Əlbəttə, bir hissələr, bir cəryanlar vardır ki, onlar da siyasi bir cəryanlar olay. Orada məsələyi vilayət mətrəh olay. Ki, bütün mərcədə deyilər, əgər bir vəli ki, əli açıqdır, eləyə bilər bir şeydə hökm eləsün, şərən əgər hökm elədi, vilayətin emal elədi, başqa mərcələrdə o hökmdə da dixalət eləməzlər. Bəli, onlar az olay. Ümumən belənçi məsələlər mərcəiyyət, xub, hökm verəyirlər, müşəxəs eləyirlər ki, nə cür biz keçinək? Həvasımız olsun, bizi saxlayan məsirdə budur. Bəs əzadarlıq öz yerində. Hətmən gərək bizim ehtimamımız ola. Sən bütün tarixdə qəyitsin, görərsən şiənin varlığının bir ən böyük amillərindən əzadarlıqdır. Əzadarlıq bizləri bir-birimizə qoşay. Bütün şiəni hər yerdə vardılar, bir eləyi. Bu, mühim bir nüştədir. Məta əza İmam Hüseynin yeri öz yerində, başqa münasibətlərdə də əza saxlayaq. Vəli həvasımız olsun ki, onu haşiyə aparmayaq, qirağa aparmayaq. O ki, gərək uyuxarıda ola, İmam Hüseynin əzadarlıqıdır. Bütün tarixdə də bir cür olub və belə olmalıdır. Xub, münasibət əyyam-ı Fatimiyyədir. Əzizlərimiz zəhmət çəkiblər. Burada 2 dənə dəhəni, 2-10 günü, yəni 20 gün hər gecə mərasim qoymaq çox böyük və ərzişli bir işdir. Qətən bölün ki, Allah-u Teala bərəkətin, Allah-u Teala lütfin bu məhfillərə və məclislərə aid eləməlidir. Bunda şək eləmək. Çoxlu böyük alimlərdən mən eşitmişəm, oxumuşam olan dilindən ki, deyilər biz, ən böyük hacətlərimizi Fatimiyyə münasibətində əzalarında alıyıq. Ulaf, çətin hacətlər, çox ağır Allahdan ki, istəməyimiz vardı, saxlıyıq Fatimə əzasında istəyirik. Çox ərzişli bir şeydir, qədrin bilin bu cələsələrin, bu məclislərin. Böyük şeylər Allahdan istəyir. Bu məclislərdə həm özüzə, həm ailəzə, həm nəslüzə, həm bütün möminlərə
ve bütün Müslümanlara çok arzışı bir işdi. Ben öz növbemde bir kiçik xadim kimin istəyəm təşəkkür edeyim. Bütün əzizlərdən ki, gəliyirlər, bütün əzizlərdən ki, təşkil verirlər cələsəni. Hac Famil ağa ki, insafən zəhmət çəki və bütün vəxtin qoyu, bütün zəhmətlər biləxərə onun öhdəsində olur. Əzizləri ki, kömək eləyirlər bu məcumədə və iş görəyirlər. Hər kəs biləxərə biri ehsan verir, biri ala mal cəhətindən kömək eləyir, biri qaçıb bir işi görür. Hər kəs bir iş görür. Qətən ruz qiyamət görəcək ki, buradadır ki, elə aparıbdır. Burada başa düşəcək ki, bir şey qazanıbdır. Bir rivayət yoxudum ki, qiyamət günü Fatimə Zəhra salamlayılə öz şiələrin necə quş dəni bir dənə dənləyər, öz şiələrin özür dənləyib qiyamət günü beşdə tərəfə aparmalıdır. Hala nə ilə biləcək bunu? Qətən bir nur ya Allah-u Teala belə məclislərdə insana verir. Mümkündür bizlər görməyək. Vəli qiyamətdə pərdələr getdi, hicablar ki getdi, bu nur görsənəcək. Özür seçib aparacaq. Yetirdi vəxti beyişdin qapısına, var rivayətdə ki, ilham olacaq. O xanım və şiələri qəydün bir daladır, baxın. Niyə? Bunu çünki görün, əgər bir kəsi sizin Fatimənin məhəbbətinə görə sizə məhəbbət eləyib. Onun da əlindən yapışın gətir. Fatimənin məhəbbətinə görə sizə bir su verib içibsiz. Bir yemək verib yeyibsiz. Sizə bir xidmət yeyib. Onun da əlindən yapışın gətirin beşdə. Bunlar hikayətdir, gövdəs sözdür. Bunlar həqiqətlərdilər ki, məsumların dilindən çıxıbdır. Çox adam deyir, kim görübdür qiyaməti ki, ağırlı adam belə bir söz danışmaz, iştiba eləməyək. Qiyamət bir şeydir ki, heç sən ağlın olsa, fərz eləsən, şayəd ola, cinə gələ çox gözət deyəsən. Bizim ustadlarımız misal vurardı, deyərdi, bir dəfə məsələn deyilər, bu otağa keçsən, burada mümkündür məsələn bir iti bir şey ola, qıçua ilişə, qıçu kəsə. Xob, Allah deyirsən, gözətlərəm də, qoy keçim hələ. Vəli əgər sənə dedilər ki, otağa keçsin, burada bir dənə şir var. Burada bir dənə, məsələn, bir yırtıcı bir heyvandır ki, əsən səni gördü, yiyəcəm. Əgər belə bir şey olursa, heç ağırlı adam deməz, hala deyiblər də. Ağırlı adam deyib, bu... Ağırlı adam deyər, düzdü, hala deyiblər. Vəli üçün bu demək, ən böyük bir xətərdir. Ağıl deyər ki, havasın olsun, bunun ki, qirağından soğuşma bu sadəlcə. Mən mötəq edəm, hər kəsin ağlı olsa, heç dini qoy qirağa, ağlı olsa, gərək başa düşə, vəxti sadiq insanlar ki, yalan danışmayıblar ömrlərində, Peyğəmbər ünvanı ilə, möcüzə ilə gəlibdi, ecaz göstəribdi, bir şey ki, mümkündür bəşərə, o deyil, qiyamət olacaq. Ağıllı adam bu sözü qirağa qoymaz. Yəni nə? Bir adam ki, mən ondan yalan eşitməmişəm. Bütün ömrü düzdü ilə keçibdi. Ondan keçdi bir nişanə var idi bunun. Bir əlamət var idi. Ecaz əlində var idi. Deyim, mən deyəm Allah tərəfindən bu sözü sənə deyəm. Nişanəm nədir? Nədən biləsən? Bax, ecazıma. Allah bunu verib mənə. Ki, sən biləsən, bu mənim mədrəkimdir. Necə biri gəliyə, məsələn, bir iş görmək, mədrəkü verəcəm, nə ilə, nə üzrə, sən buna... Mədrək istəyirsən, Peyğəmbərin mədrəki ecazlarıdır. Vəxti Peyğəmbər gəlib, nə bir Peyğəmbər? Nə iki Peyğəmbər? Minlərlə Peyğəmbər gəlibdir bu sözü deyibdir. Hala ki, nə bir nəfər deyibdir, bir nəfər gəlib deyibdir. Bir nəfər də deyir, minlərlə Peyğəmbər gəlib bu sözü deyibdir. Pəs bu düz sözdür, ağıllı bir sözdür. Qiyamət. Biz şəhadət veriyoruz, deyir ki, etiqadımız budur ki, qiyamət haqqdır. Özür ki, əlan görəyəsən sən günüz kimin, qiyamət aynı bir cür olmalıdır. Pəs havasımız olsun, ruzu qiyamət çox çətin bir məhşərdir. Nədən əlimizə gələcək orada nicat? Elə belən şeylərdən gələcək. Vəsvəsələrə baxmayın.
Şeytanlar şu adamın ürəyində dolandırırlar, bu nə mənədir, nə cürdür. Qulaq as. Əgər bir cavab verə biləsən, ver. Verməyəsən, bu qulaqdan, o qulaqdan ver. Görərsən biri, əlində bir ərzişli bir şey var. Bir cədə, bu nə mənədir, bu nə cürdür filan. Əgər uşaq olsa, tez allanar. Deyərək, şamı deyək, xarabdı, atar. Vəli ağlı adam, əgər balıq bir insan olsa, ağlı olsa, deyər, mən biləyəm bu qiymətli bir şeydir, bu nə qədə deyilər desinlər. Bu qulaqdan, o qulaqdan verər. Əldən verməz o varlıq. Pərvərdigara bizim imanımızı günbəgün qəvi elə. Amin. Allahın dininə öz əhkamına günbəgün bizi arif elə. Amin. İşlərimizdə bizi amil elə. Amin. Bizləri, ailəmizi möminlərdən qərar ver. Amin. Xuday yata bizi bağışlamayıbsan bu dünyadan aparma. Amin. Onlar iki əlləri üzülübdür məclislərdən, gözləri bizim dualarımızdadır. Bədvarislər, bivarislər, keçiz əhlərimiz, pərvərcəla, hamların ruhin Fatimiyə Zəhraya qonaq elə. Amin. Bu məcalisdən, əgər səvab müqəddər eləyibsən pərvərcəla, onlara da aid elə. Amin. Pərvərdigara bizi çətin günlərindən ibtila eləmə. Amin. Onlar iki borçları vardı, pərvərdigara xəzanə-i qeybindən əda elə. Amin. Onlar ki xəstədirlər, pərvərdigara şifa inayət elə. Amin. Onlar iki xəstəlikləri var, bir yandan yoxsuldurlar da, onlara tezliklə şəfa inayət elə. Amin. Pərvərdigara möminlərin içində vəhdəti günbəgün çoxalt. Amin. Qəlblərin bir-birinə mehriban elə. Amin. Onlar işi bizi istəməklər, bizim inşamızı istəməklər, bizim yaxçılığımızı istəməklər. Pərvərdigara, əgər hidayət olmalıdır, hidayət olmalıdır, öylər nabud elə. Amin. Pərvərdigara, İslama xidmət eləyənləri nüsrət elə. Amin. Bütün o əzizləri ki, keçirdəkdə boynumuzda həqləri olubdur, ustadlarımız, atamız, anamız, babalarımız ki, bizi dini tərbiyyətə müvəffəq göstəriblər və bu yola bizi gətiriblər, hamıların bağışla. Amin. Onları Peyğəmbərlə məhşur elə. Amin. İmamlarla məhşur elə. Amin. Üləmamız, məraciəmizi, hamısını hifz elə. Amin. Rəhbəri əzizimizi hifz elə. Amin. Ağa İmam Zəmanın zuhurunda təcil elə. Amin. Bizləri ona düzgün şiə qərar ver. Amin. Gözlərimizi onun cəmalinə münəvvər elə. Amin. Bizim əmalimizi onun gözünün ışığı qərar ver. Amin. Pərvərdigara, hər nə mənə ki dedik, ya onlar iki demədik, zehnimizə çatmadı, özün biləyirsən nəyə ehtiyacımız var, hamıların öz lütfü və kərəmi ilə qəbul elə. Amin. Əudu billahi minəşşeytanirracim, bismillahirrahmanirrahim. İnna ətayna kəl kəvthər, fəsallilə rabbikə vənhər, inna şanəkə huvəl əbtər, sadəqəllahu aliyyul azim. Allah'a